Bugünkü tədbirimiz bilirsiniz ki, bugün bir yıl Azərbaycan Taleyi Güzü Mətələni həll edir. Oktyabrın 9-unda Azərbaycan xalqı prezident seçkilərinə gedir və bu seçkilərdə də biz Kəlbəcərlilər bundan qabaq orada bir tədbir elədik və bildik ki, bizim yeganə namizədimiz Ulu Öndərin siyasi kursunun layiqli davamçısı Yeni Azərbaycan Partiyasının sədri cənab İlham Əliyevdir və hər birimiz ona dəstəkləyir və seçkilərdə onu səs verəcəyimizi biz əminliklə qeyd eləmişik. Burada çıxışlar olacaqdır, diyarlarımız, profesorlarımız çıxış eləyəcəkdir. Mən ümumi Kəlbəcər haqqında məlumat vermək istəyirəm. Kəlbəcər oranında 47.430 nəfər seçici var. Onlardan 35 məntəqəmiz, Bakı şəhərində də 5.982 nəfər seçicimiz var. Ümumilikdə Kəlbəcərlilər üçün Kəlbəcərlilərin sosial problemlərinin həlli, onların sosial məişət problemlərinin həlli cənab prezidentin daim diqqət mərkəzində qalıbdır. Çünki qaşqın və məcbur köçkünlərin sosial problemlərinin həllinin qaynaqlanması Ulu Öndərin sahəyə göstərdiyi diqqət və qayğıdır və bu siyasət də bugün onun layiq davamçısı tərəfində uğurla davam etdirilir. Kəlbəcərlilər üçün müasir infrastrukturlar təşkil edilmiş qəsəbələr salınıb, Göranboy rayonunda, Qəbələr rayonunda, Bərdədə, Şəkidə, Mehtabat qəsəbəsində və bu işlər bugün də Yevlax şəhərində də böyük bir qəsəbəni açmış olsun və işlər davam etdirilir. Hal-hazırda 1500 ailəlik Gəncə şəhərində belə bir qəsəbənin tikintisi davam etdirilir. Bu, Kəlbəcərlilərə olan diqqət və qayğının bariz nümunəsidir. Kəlbəcərlilər də hər zaman dövlətə, dövlət başçısına, onun lideri Ulu Öndərə sədaqətli olublar və öz sədaqətlərini nümayiş etdiriblər və heç bir dövlətdə olan ixtişaşlarda heç bir Kəlbəcərli yaxın iştirak eləməyibdir və heç bir Kəlbəcərlinin adı oraya düşmüşdür və bu Kəlbəcərlilərin dövlətə, onun lideri və onun başçısı cənab prezidentə olan məhəbbətin, olan sevginin bariz nümunəsidir və bu sevgi, bu məhəbbət də daim liderini rüca edir və bu inanırıq ki, 9 oktyabr seçkilərində də bu bizim Kəlbəcərlilərin qələbəsinin bariz nümunəsi olur. Çünki Kəlbəcərlilər bütün seçkilərdə 2003-cü ildə, 2008-ci il seçkilərində həmişə ən yüksək fəallıq göstəriblər və yüksək nəticə əldə ediblər. İstedadın nəticəsidir. Bu ölkəni biz qurmuşuq, Azərbaycan xalqı qurub və biz elə etməliyik ki, hər bir vətəndaş öz gündəlik işində elə etməlidir ki, öz fəaliyyətlə bu müstəqilliyi gücləndirsin, əbədi dövmək etsin və bundan sonra on illiklər, əsrlər boyu Azərbaycan xalqı azad yaşasın. İstənilən bir iqtisadi uğur güclü siyasi iradəyə söykənir. Burada isə milli mənlik, kim olduğunun fərqində olmaq və getdiyi istiqamətə düzgün müəyyənləşdirmə yolu çıxar. Mən hər bir Azərbaycanın prezidenti olacağım deyən İlham Əliyev, əslində mənsub olduğumuz xalqın sərhədlərini də ilk dəfə ayrı şəkildə cızmağa başlayıb və bizə görə bilmədiyimiz böyüklüyümüzü göstərir. 78-ci ildə güzəllik illiyini qeyd edən Qarabağlı ermənilər yaxşı bir bilirlər ki, onlar bu torpaqlara qonaq gəlmiş. Bəlkə qalıb ölkə Ermənistan tarixi Azərbaycan torpaqlarında formalaşır. İrəvan qalıb xanlığı bizim tarix ərazimiz. Yolda əsas vasitə olacaq hərbi güc, bir sözlə, Azərbaycan əsgəri indi Ali Baş komandanına inanır. Çünki elə bir gücə sahiblənir ki, artıq regionda onunla hesablaşırlar. Gücədən hərbi sahəyə ayrılan vəsait Ermənistan büdcəsindən 1,5 dəfə çoxdur. Hərbi ayda xərclər yanaşı münaqişə nəticəsində eləşiyindən dərgin düşən məcburi köçkünlər də hər zaman diqqət mərkəzindədir. Hər bir məcburi köçkün ailəsi yeni tikilən müasir standartlara cavab verən evlərlə təmin olunur. Qarabağa istiqamət alacaq böyük köçə hazırlıq yolunda bu da bir mərhələdir. Bugün Azərbaycan uğurla qabağa gedir, inkişaf edir, insanımız var, gözəl evlərimiz yaradır. Ancaq bu, müvəqqəti ünvandır. Torpaqlar, şahlar,
Devletin öğrenci bu güdürtü gösteren hem de onun milli atributlarıdır. Devlet vermesine gösterilen dikkat hem de halkın özünü tanımasına yardımcı olan esas hamlelerdendir. Necə ki, Bakıda Dövlət Bayraq Meydanı Prezident İlham Əliyevin xüsusi tapşırıq və nəzarəti əsasında yaradıldı və indi dünyanın ən yüksək bayrağı kimi vətəndaşın qürur mənbəyinə çevrildi. Bizim bayrağımız bizim qürur mənbəyimizdir. Bizim bayrağımız bizim canımızdır, bizim ürəyimizdir. Bugün Azərbaycanın hər bir yerində Azərbaycan bayrağı dalğalanır. Azərbaycan öz ərazi bütövlüyünü bərpa edəndən sonra bizim milli dövlət bayrağımız bugün hələ də işğal altında olan torpaqlarda qaldırılacaq. Bizim bayrağımız Dağlı Qarabağda, Xankəndidə, Şuşada dalğalanacaq. O günü biz hər an öz işimizlə yaxınlaşdırmalıyıq və yaxınlaşdırırıq. Azərbaycan artıq böyük bir regional amildir, sabitliyi, təhlükəsizliyi və inkişaf amildir. Bütün bu uğurlar isə müstəqil siyasətin bəhrəsidir. Əslində bu gücün mənbəyi xalqdır. O xalq ki, prezidentinə güvənir. Niyə də güvənməsin? Çünki prezident xalqla səmimi münasibət qura bilir. Prezident hər bir vətəndaşın istəyini və xahişini nəzərə alır. Azərbaycan Partiyasının əsas yaradıcılarından biri olan professorumuz hörmətli Şahlar müəllimə verirəm. Buyurun Şahlar müəllim sizə. Əziz Kəlbəcərlilər, əvvələ mən sizi salamlayıram. İkincisi, cəmiyyət dəyişir bu çağda artıq. Çoxlu ailələr taparsız olur. Şimdi üçüncü ailə təhsildən insanlar yetişir. Yəni bu çağda Azərbaycan və o cümlədən Kəlbəcər öz intellektual inkişafının çox zirvəsinə doğru hərəkət edir. Və Azərbaycan da dəyişir. Bugün gördüyümüz Azərbaycan, 20 il bundan da baxışı Azərbaycan deyil. Sizin bura belə gəlişiniz, xoş görüntüləriniz, yerlər yoxdur. Bütün yerlərin dolması buna dəlalət edir ki, siz bu tədbirə Aşıq Şəmşir Adım Mədəniyyət Ocağının tədbirinə çox ürəklə gəlmişsiniz. Bu da sevindirici haldır. Buna görə mən sevinirəm ki, hər bir vətəndaş, hər bir Kəlbəcərli öz ölkəsinin, öz rayonunun taleyinə bicanə görür.
bicane olmamak için gelip burada derin sözlere eşmezdir ve yeri gelirse öz sözü diyecek. Bizim Azerbaycan'ın başka rayonlarında farkımız budur ki, bizim torpağımız düşman tatlığı altındadır. Biz özümüzle hemşe bir güç taşıyırız. Ona göre torpağımıza kayıtmak bizim arzumuzdur. Ama bu suallar verilir. Mene de, tehde de verirler. Bir de meclislerde de işitirim ki, ne olacak bu işler? Yaxşı olar inşallah. Niye? Ona göre yaxşı olar ki, biz bundan kabak çok torpaqlar etmiş. Şimdi bizim torpağımız 16-16 bin kvadrat kilometre ama 14 bin kvadrat kilometre olmuş. Yani oradan Dərələz gedir, Göyçə gedir, Borçalı gedir vesaire vesaire. Bütün bunlar, bütün bu gedən torpaqlar böyün gedib de sabahlar ermənilər onu öz adlarına rəsmiləşdirə bilirlər ki, bu torpaq bizimdir. 20 ildir Qarabağı rəsmiləşdirə bilmirlər. Böyük dayıları var, əmləri var, onlar da kömür edə bilmir, rəsmiləşdirə bilmirlər, ala bilmirlər. Düzdür. Bu sahədə elə bilməyin ki, ermənilər o torpağı odur. Onların əgər iqtisadi vəziyyətdə bizdən pis yaşayırlarsa, deməli bunun harası olmadı. Adətən odan tərəf yaxşı yaşamalıdır. Deməli o torpağı ona kimsə alıb verib ki, bunu saxlanırlar. Ona görə onlar, deməli onlar da öz niyyətlərinin qorunmasına çevrilir ki. Ona görə biz prezident seçkilərinə tərəf gedirik. Yeni Azərbaycan Partiyası öz sədrini namizəd kimi veribdi. Bu partiya bizim respublikamızda ən samballı partiyadır. Üzvlərin sayı 100 min atlayıbdır. Və Kəlbəcərdə də bu partiyanın böyük özəyi var. Ona görə biz bu prezident seçkilərində daha həssas yanaşaraq və bu həssaslığımız da bundan ibarətdir ki, bizim dərdimizi, Kəlbəcər dərdimizi, Respublikamızın dərdini ən yaxşı həll edici adam elə bizim prezidentimiz İlham Əliyevdir. Biz Kəlbəcərlər, biz İlham Əliyevə səs verməklə elə özümüzün arzularına səs veririk. Özümüzün arzuna. Əlbəttə ki, Allahdan da kömək arzuluyuruq ki, İlham Əliyevə onun komandasına kömək eləsin ki, o bizim arzularımızı həyata keçirsin. Deməli, təbliğatın ilk günündən belə bu fəaliyyətə başlayıbdır. İnanıram ki, uğurlu olacaqdır. Hamınıza bir daha təşəkkür edirəm. İnanıram ki, siz səmim qəddə nəinki ödünüz, evdə o ətrafınızı da səsləyərək məntəqələrə gedib Azərbaycanın gələcəyinə, bizim arzularımıza, Kəlbəcə qayıtma arzularımıza səs verəcəksiniz. Ona görə minnətdarımı bildirirəm. Sağ ol. Nəb sözü daim bu seçkilərdə Aşkəmşin Mədana Sözlərin Kəlbəcə Rom İctimaiyyətinin layiqində təmsil edən bütün seçkilərdə öz fəaliyyətini göstərən hörməli professorumuz Mustafa Kazım Ağabeyran buyurun sağlarım. Mən əvvəlcədən bu məclisə gələn halımda bildim ki, möhtərəm prezidentimiz haqqında söhbət edilməli və möhtərəm prezidentimizin bugün davam edəndiyi siyasətin yaratıcısı bu siyasət bu ölkədən bu öndəmiz haqqında da sizin nəzərinizdə bəzi dünya şöhrətli ictimai siyasi xadimlərin dediklərini çatdırmaq istəyir. Ümumilli lider bu öndə Heydər Əliyev və onun davamçısı Möhtəşəm Prezidentini saxlayıb və sözlərini sizin müqəssirə çatdırıb. Yüksək natiqli məharəti, geniş erudisiyası, çevik taktikası, ensiklopedik biliyi, dərin analitik zəkası, müdrik və uzaq görən strategiyası, polad məntiqi, sarsılmaz iradəsi, müstəsna idarəçilik istedadı, peşəkar diplomatik manevrləri ilə əfsanələşərək fenomenal şəxsiyyət olimpinə qərar tutdu. Dünyanın görkəmli ictimai siyasi xadimləri planetar miqyaslı siyasətçi Heydər Əlizə oğlu Əli və hələ onun sağlığında canlı əfsanə, dahi şəxsiyyət, siyasət ustadı adlandırırdılar. Planetimizin super dövlətlərindən birinin keçmiş SSR-in rəhbərlik piramidasının yüksək zirvəsinə qədər ucalan əfsanəvi tarixi şəxsiyyət, müstəqil dövlətimizin qurucusu və memarı Heydər Əliyev həmişə böyük qürur hissilə mən fəxr edirəm ki, Azərbaycanlıyam deyirdi. Ulu öndər Heydər Əliyevin müdrik və uzaq görən siyasəti, müstəsna idarəçilik məharəti, peşəkar diplomatik manevrlər haqqında aşağıdakıları deyə bilərəm. 1993-cü ildə hakimiyyətə qayıdan ulu öndər məhv olmaq
girdabında vətəndaş müharibəsi qarşısında qalan bir dövləti xilas etmək üçün müstəsna idarəçilik istedadından istifadə edib ölkə daxilində stabillik yaratdı. Dağılmış iqtisadiyyatın ölkənin gələcək inkişafının əsasını təşkil etdiyini bilərək müdrik və uzaqgörən siyasətinə əsasən ölkənin neft ehtiyatlarının işlənməsi, dünya bazarlarının nəql olunmasını təmin etmək üçün əsrin kontraktının, neft strategiyasının işlənməsini irəli sürdü. Öz nüfuzundan peşəkar diplomatik manevrlərindən istifadə edərək 7 ölkənin Amerika Birləşmiş Ştatları, Britaniya, Yaponiya, Norveç, Rusiya, Türkiyə, Səudi Ərəbistanının 11 iri şirkətlərini bura cəlb edib neft konsorsiumu yarada bildi. Əsrin müqaviləsindən start götürən strategiya əsasında çoxsaylı beynəlxalq neft kontraktları bağlanmış, respublikaya miqyaslı investisiya axını ilə hasilat artımı genişləndirilərək yanacaq enerji infrastrukturu təminləşdirilmiş, transmilli ixrac boru kəmərləri inşa edilmiş, sosial-iqtisadi inkişafa stimullar verən dövlət neft fondu yaradılmışdır. 2012-ci ilin fevralın 28-də Bakı Ekspo Mərkəzində Azərbaycan Respublikası regionlarının 2009-2013-cü illərdə sosial-iqtisadi inkişafı dövlət proqramının icrasının 3-cü ilinin yekunlarına həsr olunmuş konfransda Prezident İlham Əliyev demişdir. Əlbəttə, iqtisadiyyatımızın böyük hissəsi neft-qaz sektorunda formalaşır. Ancaq neft-qaz sektorunda böyük sayda iş yerlərinin yaradılması mümkün deyildir. Ona görə bizim əsas istiqamətimiz qeyri-neft sektoruna yönəlmişdir. Azərbaycan bol neft-qaz sərvətləri, Azərbaycanın bol neft-qaz sərvətləri iqtisadi və intellektual potensialını, geostrateji özəlləri imkan verir ki, Respublikamız yaxın 10 illikdə dünyanın inkişaf etmiş ölkələr sistemində möhkəm və dönməz mövqe tutsun. Bu strateji xətti Prezident İlham Əliyev 2012-ci ildə Bakıda keçirilmiş Avronest Parlament Assambleyasının ikinci sessiyasının rəsmi açılış mərasimindəki çıxışında qətiyyətlə ortaya qoymuşdur. Biz qarşıda ki 10 ildə ümumi daxili məhsulumuzu 2 dəfə artırmağa planlaşdırırıq. Başqa sözlə desək, artıq 3 dəfə artmış ümumi daxili məhsulumuzu gələn illərdə 2 dəfə də artıracaq. Beləliklə, Azərbaycan yüksək gəlirli ölkəyə çevriləcəkdir. Bu bizim məqsədimizdir. Bizim məqsədimiz inkişaf etmiş ölkəyə çevrilməkdir. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin istismar zonası 39 quruda və 18 dənizdə olmaqla 57 yataqdan ibarətdir. Bu yataqlarda 3-5 milyard ton neft, 3-4 trilyon kubmetr həcmində qaz ehtiyatı mövcudluğu geoloji baxımdan təsdiqlənmişdir. Kəşf olunmuş neftin 24%-i, təbii qazın isə 15%-i qurunun payına düşür. Dənizdə karbohidrogen yataqlarının güman edilən sahəsi 21,4 kvadrat kilometr, quru ərazilərdə isə 43-45 min kvadrat kilometrdir. Qeyd olunmalıdır ki, ölkənin potensial neft ehtiyatlarını yaradan təbii qaz ehtiyatlarının 4-5-dən çox hələ kəşf edilməmiş qalır. Lakin buna baxmayaraq, hasil olan neft-qaz müxtəlif ixrac boru kəmərləri vasitəsilə Avropa ölkələrinə çatdırılır. Gələn gəlirdən isə ölkənin bütün regionların infrastruktur layihələrinin həyata keçirilməsinə və eləcə yol infrastrukturunun genişləndirilməsinə, təhsilə, səhiyyəyə və s. yönəldilir. Deyilənləri əsas tutaraq, əziz kəlbəcərlər, bir daha sizi oktyabr ayının 9-unda seçki məntəqələrinə gələrək fəallıqla möhtərəm prezidentimizi dəstəkləməyə, ona səs verməyə dəvət edin. Diqqətinizə görə sağ olun. Mən sizə sözü Kəlbəcər ziyarəti, bütün kəlbəcərləri yaxından tanıyım və daim prezidenti dəstəkləyən və ilk dəfə təşəbbüs qrupunun Ulu Öndərin seçkilərində təşəbbüs qrupunun yaradıcılarından biri olan Qarabağ ziyalılarımız və təşəbbüs qrupunun yaradıcılarından biri olan hörmətli ziyalımız Vəliyyətin İsmailə bəbədən buyurun. Hörmətli Əziz toplantı iştirakçıları, əziz kəlbəcərlilər, mən bugün çox ürəkdən Aşıq Şəmşir Mədəniyyət Mərkəzini istismar bilirəm, minnətdaram ki, sizləri bizlərin tez-tez görüşdürür. Çünki sizin hər birinizin üzrünüzə bir Kəlbəcər tərəvəti var. Hətta Kəlbəcəri görməyib, Kəlbəcər doğulanların üzrünüzə tərəvət var. Bu bizim atabalarımızın ruhunun tərəvətidir. Və əziz həmətənlər, bilir ki, ölkəmiz
çox siyasi bir kampaniyanın keçirilməsi ərəfəsindədir. Ölkəmizin hər yerində prezident seçkilərinə hazırlıq gedir. Bəli, seçkilərin içərisindəyik biz. Ulu öndərimiz vaxtdan deyirdi ki, qazanmaq nə qədər çətindirsə, onu saxlamaq ondan çəkər çətindir. Bu çətin missiyanın yerinə yetirilməsinin bütün ağırlığı Ulu öndərimiz Heydəliyevin və onun layiqli davamçısı İlham Əliyevin çinindədir. Və istər istəməz biz gündəlik mətbuatdan görürük, oxuyuruq, işidirik. Və Azərbaycanın tarixi inkişafı hər birimizin gözü qabağındadır. Dünya xəritəsində balaca bir yer olan Kəlbəcərin bir dünya boyda bir adı var. Artıq Kəlbəcərin, Azərbaycanın səsi dünyanın hər yerindən gəlir. Və ölkənin siyasi inkişafı, iqtisadi inkişafı, daxili siyasəti, xarici siyasəti göz qabağındadır. Və bizim bütün mədəniyyətimiz, incəsənətimiz artıq dünyada tanınır. Hətta bu yaxınlarda fransızlar deyirlər ki, bütün dünya musiqisinin əsas mərkəzi Azərbaycanmış və müqamatdan başlayırmış. Bunun cər olunmasında, tanınmasında bu ailənin, ölkənin birinci xanımın, Mehriban xanımın zəhməti vardır. Və həmişə Kəlbəcərlər dövlətə, dövlətçiliyə, onun qorunmasına, sabitinə həmişə layiqli təhvəsini verir. Mən istəyirəm ki, bunu adi misallarla deyim. Hələ vaxtilə Azərbaycanın vətəndaş müharibəsindən, dağılmaq təhlükəsindən qurtarmaq üçün Azərbaycan əhəlisi 8 milyon, o vaxt 8 milyon olan əhəli içərisindən 91 nəfər ulu öndəri dəvət elədi. O 91 imzanın içərisində bir imza Kəlbəcəri imzası vardı. O da bizim hörmətli parafiyasım Şahlar Əsgərov idi. Və həmçinin bəyəqləri Həbib Məllim qeyd elədi. 98 prezident seçkilərində ulu öndərin mərkəz seçki qərargahının 21 nəfər yüzü vardı. O 21 nəfərin ikisi Kəlbəcərli idi. Biri Şahlar müəllim idi, bir də mən idim. Bu nədən rəli gəlir? Ölkə rəhbərliyinin Kəlbəcərə, Kəlbəcərlərə vəssizlər olan inamıdır. Ölkənin inkişaf tempi sizdən də gördünüz və hər müzə aydındır. Ancaq mən istəyirəm bunları adi misallarla çatdırım sizlərə ki, biz götürüb təhliyyəndə görürük ki, lafa nağıl diliyilə desək, yerin 7 qatında olan qızıl öküzün belindən də keçən bir xət varsa, bir kəmər varsa, orada Azərbaycanın izi var, əli var. Dəryada, okyanlarda, dünyanın birləşmə okyanlar arasında bir keçid yolu varsa, orada Azərbaycanın izi var. Torpağın üstündə ipək yolundan tutmuş, nə qədər uzanan dəmir yollar, şosiyyələr var, orada Azərbaycanın izi var. Və bizim hamı üçün çox fərəhlidir ki, biraz bu sözü mən rəhdən deyirəm, və hamı üçün çox böyük fəxrdir ki, bəli, dünyanı birləşdirən yolların çəkilişində rəhbərliyə eləyənlərin biri də bizim Kəlbəcərlimizdir. Millət vəkilimiz Cavid Qurbanovdur. O da bizim üçün böyük fəxrdir. Və bilirik ki, seçkilərə qatılmaq üçün 10 nəfərin namizədliyi təsdiq olunub. Və onların içərisində hər birimiz aydındır ki, layiqli namizəd bizim möhtərəm prezidentimiz cənab İlham Əliyevdir. Mən sizin vaxtını çoxalmaq istəmirəm. Dədə Şəmşirin bir qoşması var ki, zərri tac kəmallı başa yaraşar. Azərbaycan özü bir qızıl tacdır. Biz zərri tacdır. Gəlin biz bu qızıl tacı, bu zəhri tacı bir ağlı, kəmallı bir başın üzərinə qoyaq. Bu baş bizim prezidentimiz, möhtərəm cənab İlham Əliyevdir. Mən sizin hər birinizi İlham Əliyevə səs verməyə çağırıram. Nə sözü hörmətli professorumuz, biyoloq elmlər üzrə fəlsəfə doktoru, şair, biz Adil Cəmilə verəm, buyurun Adil Cəmilə. Hoş gördük hamınızı. Bizim məqsədimiz, məramımız, hamımıza özəl aydındır. Məndən əvvəl çıxış edilən hörmətli ziyalarımız faktiki olaraq bu son illərin, yəni Cənab İlham Əliyevin prezident olduğu dövrün müəyyən təsifatını sizin diqqətinizə çatdırdı. Mən də bir seçəmə bu barədə istəyən bir sözlərinizlə bölüşüm. Demək, mən bir qədər yaxın tarixə ekskurs eləmək istəyirəm. Bu bir başqa Kəlbəcərlə bağlı olduğuna görə və burada əksəriyyət Kəlbəcərlər olduğuna görə biz, mən ixtisas və jurnalistəm, həmişə faktla söhkənmədən biz bir seçkərə tapıya bilməmiş. Yəni, fakt, əlahəzrət fakt. 1970-ci
70. yıllarda veya Çeşmiş Ersin 70. yıllarda bizim Azerbaycan'da Şerbezer'le bağlı bir tehlike vardı. Ben diyeceğim, Gönber Mazlum'un, Dalet Mazlum'un yazmak sözleri orada. Demek ki, hakimiyet, Resmuka hakimiyetinde olan Ermeni memurlar çok büyük bir tehlikeyle ellerinde dəstavuz edərək müəyyən dezinformasiyaları Heydər Əliyev şərəfləndiyində alırlarken onun yanına gələrək bir hesabat verirlər ki, Kərbəcər rentabilsizdir rayondur. Burada nə həkim, nə biçim, nə kənd təsərrüfatı heç bir xeyir verməyən bir bölgədir və buranı yaylaq yerinə çevirmək lazımdır. Ətraf rayonlarının, o cümlədən Aran rayonlarının, yəni Qarabağın müxat, Aran hissəsinin ətraf rayonları yaylaq yerinə çevirmək daha məqsədə olmalıdır. Və bu zaman Heydər Əliyev təbii ki, bu öndə dərhal bu faktı gerçəkliyinə inanmaq üçün bir komissiya təşkil edir. Həmin komissiya Kərbəcəri yoxlamağa gedir. Məlum olur ki, bəli, bu deyilən yəni erməni həqiqətləri durmaq arasında bu tamamilə Kərbəcərin əleyhinə yönəlmişdir faktı. Və bu Kərbəcərə yaylaq yeri etməklə Kərbəcərdən birbaşa Şuşaya, Ağdərəyə, yəni o ətraf bölgələrə Laçına yol açmaq istəyən erməni məşqidir. Və həmin komissiya gəlib öz yekun hesabatını və rəyini Mərkəzi Komitənin rəhbərliyinə Heydər Əliyevə verərkən bildirirlər ki, burada yeraltı yerüstü sərvətlər hansı səviyyədə, sizin bildiyiniz qızıl yataqları, civə yataqları, narzan bulaqlar və s. və ilaxır mərmər suxurları ilə zəngin olan o dağlar filan, meşələr və bu meşələrin var dövləti, yerin altının üstünün bütün varidatı bəs eləyir ki, Kəlbəcər nəinki özünü, hətta bir neçə rayonu saxlaya bilsin. 1977-ci ildə bu rəyin yalan olduğunu, yəni erməni rəyinin hücuma keçdiyini hiss edən Heydər Əliyev Kəlbəcərin sosial, iqtisadi vəziyyətinin və mədəniyyətinin inkişafı ilə əlaqədar bir sərəncam imzaladı. Həmin sərəncamdan sonra yeni Kəlbəcər adlı o şəhər çalınmağa başladı. Yəni bunu ona görə bir daha xatırlatdım ki, yəni Kəlbəcərlərə münasibət və Kəlbəcərlərin dövlətə, dövlətçiliyə münasibətinə bir aydınlıq gətirmək baxımından mən bunu demək istəyirəm ki, biz Kəlbəcəri bəlkə də 93-cü ildə yox, elə 70-ci illərdə itirə bilərdik. Bugün bizdə oradan da bu seçki nə deməkdir? Seçki seçim deməkdir də. Biz bir seçim qarşısındayıq, amma belə götürəndə mən bilirəm ki, elə bir vəziyyətdir ki, Azərbaycanda artıq insanlar o səviyyədə mariflənib ki, onlara bu seçki prosesində nə isə təsir eləməyə də ehtiyac yoxdur. Tolstoyun bir sözü var, deyir ki, insan daha doğrusu kəndli gördüyünə inanır, eşitdiyinə yox. Ona görə ki, deyir, kəndli sırf materialistdir. Biz insanlar da sırf materialistdir, gördüyümüzə inanır. Çox şeylər eşidə bilərik, çox şeylər deyə bilərik, amma biz gözümüzlə gördüyümüzü daha vacib, daha real hesab eləyirik, nəyə ki, qulağımızla eşitdiyimizi. Və bugün bu seçim qarşısında olanda mən inanır ki, şəxsən mənim öz fikrimdir, bir Kəlbəcərli kimi, başqa bir real namizəd görə bilmirəm ki, yəni sabahımız üçün onun bir uğurunu hiss eləyəm, torpaqlara qayıdış üçün onun bir fəaliyyətini hiss eləyəm. Yəni, əlbəttə, dünyanın çox belə ziddiyyətli bir dövründə, dönəmində yaşayırıq. Bugün heç də asan deyil ki, öz torpağımız olan doğma torpaqlarımızı özümüzə qaytarmaq üçün bunu dünyavi şəkildə o müstəvidə ortaya qoyaq və bunu tez ispat eləyək. Bu uzun bir prosesdir, amma hesab edirəm ki, danışıqların yeni müstəvidə davam etməyi, şablon sözlər olmasın, yəni üzr istəyirəm. Hər halda müəyyən irəliləyişlər mən hiss eləyirəm. Mən ayrı şeylə yox, duyumumla hiss eləyirəm ki, nəsə bu yaxın zaman içində nəsə olacaq. Ona görə də yəni bizi bu bəladan xilas eləməkdə ölkə prezidenti bizdən də maraqlıdır. Onun marağı birinci növbədə hər çıxışında, hər yerdə də deyir ki, birinci növbədə biz Azərbaycanın işğal olmuş torpaqlarını işğaldan qurtarmalıyıq. Mən başda prezidentimiz olmaqla eyni zamanda Kəlbəcərlilərin hamısının sağ salamat olmağını arzulayıram bu öz yerində və sizi doğru bir seçimə çağırıram.
İnanın ki, biz o kadar yanılmışıq bu vaxta kadar. Artık bizim yanılmağa ihtiyarımız yoxdur. Və bu baxımdan ölkə prezidentini yenə də mən İlham Əliyevi görürəm və sizi də cənab İlham Əliyevə səs verməyə çağırıram. Elə bilirəm ki, bizim sabahımız, bizim ən yaxın, belə deyək, xoşbəxt anlarımız, günlərimiz, illərimiz İlham Əliyevlə bağlı. Çünki artıq o bu siyasətin illərdir axarındadır və illərdir ki, bu torpaqların uğrunda o bizim də bilmədiyimiz bir çox məqamlarda, bir çox müstəvilərdə öz mübarizəsini aparır. Sağ olun. Nəbda sözü gözəl həkimimiz şair Tüb Universitetinin profesi Nazar Zamanoğlu. Demək, burada ümumiyyətlə belədir. Kəlbəcərlilər insanları tanımaqda söz sərrafdırlar. Bu da bizə kökdən gəlir. Adətən soruşurlar. Ailə quranda, bir insanla tanış olanda o kimdir, nəçidir? Hansı kökə, hansı nəsilə, hansı şəcərəyə mənsubdur? Bu baxımdan mən deyərdim, təbliğat kampaniyası dövründə biz təbliğatçılar, biz bunları prezidentimizin kim olduğunu bir daha insanlara deməliyik. Yəni o namizədlər təbliğ olunanda onlar hansı şəcərəyə mənsubdur, onları bilməliyik. Bəli, İlham Əliyevin bugün deyək bu şəcərə 61-ci ildə doğulan İlham Əliyev Milli Təhlükəsizlik Sistemində yeni bir azərbaycanlı Kadir Heydər Əliyevin ailəsində doğulur. Sonradan bayaq İsmailov qeyd elədi, İsmail müəllim, Vəliyyədi müəllim qeyd elədi ki, Sovetlərin o iyerarxiya piramidada 11 siyasi büro üzvündən biri Heydər Əliyevdir. Yəni belə bir şəxsin ailəsində olmaq özü böyük bir universitetdir. Əlbəttə ki, təbliğat dövründə faktlarla biz işləməliyik, faktlara söykənməliyik. Yəni, digər namizədlərin haqqını tapdalamadan, artıq əski yol vermədən müqayisəli şəkildə, hər şey paralellər müqayisəli şəkildə aparılır və yenə deyirəm, bugün şəxsiyyətin tarixdə rolu var. Dədə Şəmşir deyirdi ki, Vəliyyədi müəllim sözündə qüvvət olaraq, ki, sən dəfə mən Aşı Şəmşir yaradıcılığında insan fəlsəfəsi belə bir xırda çıxış elədim və orada məsələni belə qoydum ki, insanın həyatda tutduğu mövqi, kürsi, yəni insanlar arasındakı hörməti əlbəttə onun ağlı, təfəkkürü, zəkası, biliyi ilə deməli dialektik vəhdətdə olmalıdır. Bugün də biz onu görürük. Bugün də biz İlham Əliyevdə biz onu görürük ki, zərli tac kamallı başa yaraşır. Kamalsız başda zərli tac dura bilmir. Və sizi Azərbaycanın dəyərli oğlanlarına, o cümlədən İlham Əliyev ətrafında birləşməyə, ona səs verməyə çağırıram. Sağ olun, var olun. Kərbəcərlər də bizim ki, dövlət başçımız, dövlətimiz Aşı Şəmşir ailəmində, Aşı Şəmşir ocağına böyük diqqət və qayrı göstərir və bu qayrıda o özlərdən dəyərli qəyərlərin qayrısı və bu gün də bu qayrının bağlı müddətini ki, Qəmbər müəllim Cənab Prezidentin seçki təbliğatında vəkil kimi tövsiyə olmuşdu Qarabağ Şimayəsi adından, yəni Qəmbər müəllimə məsləhət görə və Prezidentin vəkilidir. Həmçinin də Cavad Qurbanov da yenə Azərbaycan partiyasından seçilənə görə o da Dubaşa vəkillər siyasına daxil olur. Bu da bu ailəyə olan diqqət, bu ailə olan hörmətdir. Daimdə Aşı Şəmşir ailəsi, Aşı Şəmşir mədəniyyət, o tərəfdə birləşən və onun hər bir ailə üzvü dövlətlər, dövlətçiliyətlər, dövlət başına onu öndərə öz sadəqətlərini baş etdilər. Nə mən sözü tövsiyələrinizlə bölüşmək üçün Kəlbəcər Rayon Aksakalı, Azərbaycan Aksakallar Şurasının üzvü Aşı Şəmşir Mədənin Öcağının sədri Rezidentin vəkili Qəmbər Şəmşir oğluna görə buyurun Qəmbər Sağ olsun bizim alimlərimiz gözəl çıxış elədilər və prezidentimizi dəstəklədilər və xüsusilə mənim üçün ona görə çox fərəhlidir ki, burada çıxış eləyən bu alimlərin və çıxış eləməyən alimlərin bir çoxları mənim şagirdlərimdir. Və onunla mən fəxr eləyirəm, fəxr eləmişəm. Siz çoğunuz ola bilsin ki, buradakı əksəriyyəti maşallah cavanlardır. Cavanlar müstəqillik nə olduğunu ola bilsin hələ təsəvvür eləmir. Amma biz o görmüşük. Səməd Vurunun Mikail Rəfiyə bir şeiri var, sərbəst şeir deyir ki, əzizim Mikaili, belədir, Rəfili, görmədin, bəli, əyaq yalınlığı, çarıq geyməyi, cırıq corab yamamağı, ay Rəfili, görmədin, bəli,
Mən görmüşəm, əzizim. İndi siz müstəqillik nə olduğunu elə Allah'a şükür, çoxunuz gözünüz açıbsınız ki, Azərbaycan var, prezidenti var, dövlətdir. Hətta bəzi adamlara mən bunu açıq deyirəm. Təəccüb edirəm ki, bu niyə bir olur? Başına dönüb sən, nə tər bir? Hələ bir dövlətini yarad, bir dövlətini rəvaz ver, qaldır göylərə, gerdən onun heykəlinə bax, ucalığına bax, əzəmətinə bax, onunla fəxr ilə. Bilirsinizmi? Atalar deyir ki, kasıba hərə, üzrəm, kasıba yox, deyir ki, kosuya hərə bir dük versə, kosa saqqalı olar. Dövlətin ətrafı onun millətidir, xalqıdır. Dövləti siz yaratmışsınız. Öz-özünə yaranmıyor. Bu xalq yaradır. Nə mübarizə, nə çətinlik, nə bilim, nə filan. Bunun ham çoxunuz eşitmişsiniz, görmüşsünüz. Mən ona görə vaxtımızı çox almaq istəmirəm. Bugün də bizim prezidentimiz 10 ildir hakimiyyətdədir. Gözümüzlə görürük ki, bütün gücü ilə, varlığı ilə, bütün qabiliyyəti ilə çalışır ki, Azərbaycan xalqının inkişafı üçün gücünü sərf edir, çalışır. Və biz də onun müridləri, bax burada oturanlar və burada oturmayan milyonlar hamısı, Azərbaycan xalqı. Əgər biz bu prezidentimizi yaxşı təbliğ eləsək, onun dediklərinə yaxşı əməl eləsək və öz tərəfimizdən təmənnasız dost kimi qulluq göstərsək. Bilirsən, dost-dosta təmənna olduysa orada dostluq yoxdur. Gərək biz prezidentə qulluq göstəririksə, heç kəs gözləməsin ki, mən prezidentə səs vermişəm də, bu mənə niyə vəzifə vermir? Bu dostluq olmadı, yoldaşlıq olmadı, bu dostluq olmadı. Gərək sən dosta təmənnasız, qardaşa təmənnasız kömək eləyəsən. Qardaş qardaşdır. Prezident bizim axsaqqalımızdır, dövlətin başçısıdır. Biz təmənnasız onun sözünü deməliyik, onu müdafiə eləməliyik. Onu, nətədir, onun əl-qol atmağına, onun yaradıcılığına, onun kişinə, səlahiyyətinə öz gücümüzlə kömək eləməliyik. Yoxsa hərəmiz bir tərəfdən ətəyindən tutub çəksək, da o olmadı, o bu. Bilirsən, buna bizdə Kəlbəcərlər camı deyir, kişilik deyil ki, qeyrətli olmalıyım. Yəni, biz kişi kimi, o kişi qeyrəti ilə dövlətimizi müdafiə eləməliyik. Mən sizin hamınızı belə sözün əsl mənətində bütün Kəlbəcərin axsaqqalını, qaraçaqqalını, cavanını, bu günləri səs vermək qabiliyyəti olanların hamısını prezidentimizə ləyaqətlə səs verməyə çağırıram. Hamımız, gəlinli, qızlı, qocalı, cavanlı, hamımız urra deyib prezidentimizə səs verəcəyik. Sizin hamınızı bir daha ürəyimə, nətədir, bağrıma basıram, öpürəm sizi, sağ olun və əmin oluram ki, biz 50 ilə prezidentin seçkisində 50 ilə iştirak eləyəcəyik. Və birinci yerlərdə tutacaq. Sağ olun. Sağ olun, sağ olun. Çox sağ olun, Qəmbər, mənim çıxışınıza görə. Biz də bizim bu Axsaqqal Tövsiyənin rəhbər tutacaq, seçkilərdə aktiv iştirak edəcək. Mən burada bir məsələni qeyd edirəm ki, bu təbliğatda ki, Yeni Azərbaycan Partiyasının əsas qüvvədir və bu işdə Kəlbəcər rayonu yaxda aktiv iştirak edir və biz də sahəmizi, fəaliyyətimizi, bütün Kəlbəcərlilər, Kəlbəcər İctimaiyyət adından Yeni Azərbaycan Partiyasının sədrinin göstərdiyi proqrama uyğun olaraq bu seçkilərdə fəaliyyət göstərəcəyi və görüşlərimiz Bakıda olacaq, rayonlarda bütün Kəlbəcərlilərin məskunlaşdıqları hər bir bölgədə görüşlərimiz olacaqdır. Mən burada bir daha Qəmbər mənim yenə qeyd elədim, bütün hər birini də öz minnətdarlığımı bildirirəm. Hörmətli professorlarımıza, ziyalılarımıza, məktəb müəllimlərinə, şagirdlərə, tələbələrə öz minnətdarlığımı bildirirəm. Bayaq Qəmbər mənim də qeyd elədi. Düzdür, Gəncədə tələbələrlə görüş oldu. Bu Bakıdakı tələbələrlə də görüşümüz olacaq. Mənə yaxınlaşanlar, əlaqə telefonlarımı bildirəcəm.
gəlib onlara olan öz dəstəyimizi göstərəcək və bu Aşıq Şəmşir Mədəniyyət Ocağı hər bir Kəlbəcərin üzünə çıxdı, hər bir tələbənin, hər bir gəncin üzünə çıxdı, hər bir sosial problemlərin, sosial məişət problemin həllində yaxından iştirak edir və bugün də o ənənəni davam etdirəcəkdir. Mən bir daha sizin hər birinizə öz minnətdarlığımı bildirirəm və ilk gündə burada ulu öndərlərdən statlar çəkdilər və inanırıq ki, seçkilərdə də uğurlar qazanacaq və cənab prezidenti yenidən özümüzə prezident seçəcək və ulu öndərin gözəl bir sözü var idi, deyir, gün gələcək Kəlbəcər işğaldan azad olacaq, Kəlbəcərdə gözəl, bundan da yaxşı şərəflətini və özünü qardan atan qadının heykalı ucaldılacaqdır və o heykalını mən sizin hər birinizə İnanırıq ki, möhtərəm prezidentin apardığı uğurlu siyasət nəticəsində biz öz doğma torpağımıza qayıdacaq və Dədə Şəmşir yurdunda gözəl Qarabağın qala qapısında Azərbaycanın üç rəngli bayrağı dalğalanacaq və özünü o qaradan atan o Kəlbəcər qeydində qadının heykəli önündə cənab prezidenti qarşılayacaq və hər birində bu uğurları arzu edirəm. Seçkidə aktiv olmağa və cənab prezidentə səs verməyə çağıraq. Minnətdarlarım.